Salam. Bugün ismin yerci haqqında danışacağıq. Daha doğrusu dərs sizə izah etməyə çalışacağım. İsmin yelçalı 3 forma ilə düzələ bilir. Birincisi, deməli, apostrof S şəkildisi vasitəsilə olur. İkincisi, S apostrofla olur. Üçüncüsü isə O sözüncü vasitəsilə düzəlir və bu üçünün hər birinin işlənmə məqamları fərqlidir. Birinci apostrof S-dən başlayaq. Apostrof S nə zaman istifadə olunur ona baxaq. Apostrof S yalnız təkdə olan isimlərin yelçanı düzəltmək üçün istifadə olunur. Məsələn, yazırıq boys, bag. Burada boy sözü nədir? Təkdir, düzdür. Buna görə apostrof S artırılıbdır. Və yaxud da eyni sözü başqa cür yazıram. Boys, bags. Burada daha bags sözünə baxaraq deməyəsiniz. A, bu isim cəmlədir. Burada niyə apostrof S işlətdik? Apostrof S ya da S apostrof özünün aid olduğu, yəni özünün daxil olduğu ismə aiddir. İsimdən asılıdır. Başqa birisindən yox. Boy sözünü artırılıb, düzdür. Bu boydan asılıdır. Boy oğlan sözü təkdədir deyil. Tək formada işlənib. Yəni apostrof S işlənib burada. Bu belə. Apostrof S başqa hansı isimlərə artırıla bilir? Buna qayıdacaq. Çünki S apostrof haqqında danışmaq istəyirəm. Bir saniyə bunu qaldıraq yuxarı biraz. Aha. S apostrof. Bəs S apostrof necə işlənir? Aha. S apostrof necə işlənir? Rəngi dəyişək. S apostrof cəmdə olan isimlərin yelçalını düzəltmək üçün istifadə olunur. Eyni sözü, bayaq yazdığımız sözü yazacaq. Boys, bags. Oğlanların çantaları olmuş olur. Bəs mən burada boys, bəg yaza bilərəmmi? Xeyr, yaza bilmərəm. Çünki bir neçə oğlanın bir çantası ola bilməz. Buna görə. Yəni, əgər ki, sayılan tək isim qoymuşamsa, burada cəm işlətmişəmsə, S apostrof işlətmişəmsə, digər ismim də cəmlənməlidir. Məsələn, bu bəg çanta sözü eyni anda şəxsi olan əşyalardan olduğuna görə eyni anda bir neçə insana aid ola bilməz. Amma bəs məsələn, room, otaq sözünü yaza bilərəm mi? Əlbəttə yaza bilərəm. Bir otaqda bir neçə oğlan yaşaya bilər. Oğlanların otağı və yaxud da oğlanların sinifi şəklində işlətmək olur. Yəni, o isimdən asılıdır. Amma bu tip olanda, apostrof S olanda isim cəmdə də olsa düzdür, təkdə də olsa düzdür. S apostrof olanda isə mənaya baxırıq. S apostrof cəmdə olan isimlərin yelçanı düzəltmək üçün istifadə olunurdu. Bu belə. Daha sonra vardı of. Of nə zaman işlənə bilir desək? Of, deməli, cansız isimlərin yelçanı düzəltmək üçün istifadə olunur. Məsələn, deyirəm ki, the door of the room. Bu arada, of artırıldığı, ofla yelçanı düzəldiyi zaman başdan sona yox, sondan başa doğru gedir. Məsələn, burada S apostrofda, apostrof S-də buradan başlayırdıq. Oğlanların otağı, oğlanların çantası kimi. Amma off olduğu zaman sondan başa doğru. Yəni, otağın qapısı olur. Qapının otağı olmayacaq artıq. Buradan başladıq. Otağın qapısı. Ümidvaram ki, aydın oldu. Of sözünüzü başqa nə zaman işlənə bilir? Bunun işlənmə məqamı azdır. Ona görə bunu deyim. Daha sonra S apostrof ya da apostrof S-də danışılacaq bir sıra məqamlar var. Yaxşı, of bir də isim əvəzişləri ilə işlənərək yenə yelçal düzəltmiş olur. Məsələn, the friends of mine. Dedik isim əvəzişlərinə. Mine mənimki isim əvəzliyidir, düzdür mü? The friends of mine, mənim dostlarım mənasını ifadə edir. Eyni cümləni, daha doğrusu eyni söz birləşməsini başqa cürdə yazıram. The friends of, tutaq ki, Jane's. Aha, burada Jane-ə baxsız apostrof S artırıb yelçal düzətmişəm, əlavədə of-la. Bu, iki qat yelçal adlanır və tamamilə düzgün sayılır. Heç bir problemi yoxdur.
Jane'in dostları mənasını ifadə edir. Bunu Jane's friends olarak da yazsaq düzdür. Bu cür the friends of Jane's de yazsaq düzgün sayılır. İki qat yalçal deyəndə bu nəzərdə tutulur, unutmayın. Bu da belə. Of'la başqa bir şeyimiz yoxdur. Cansız isimlərin yalçalını düzəldir. İsim əvəz işlərindən birləşərək yenə yalçal düzəldir. Bir də yəli çalda olan xüsusi isimlərin birləşərək yenə yalçal düzəldir. Burada da iki qat yalçal olmuş olur. Məncə bu aydın oldu. Keçək apostrof S-dəki bir sıra məqamlara. Hansılardır? Bu normal görünüş forması, normal işlənmə formalarını dedik. Bəs apostrof S başqa nə zaman işlənə bilir desək? Deməli, kökündən dəyişən isimlərin yəlçalı apostrof S-lə düzəlir. Məsələn, man's book. Məsələn, adamın kitabı, kişinin kitabı. Burada men sözü təşdədir. Bir də cəmdə yazaq. Men's books. Kişilərin kitabları. Burada baxın, men sözü cəmdə olsa belə yenə apostrof S-nin işlənir yalçalı. Çünki kökündən dəyişən isimlərin yalçalı. Dedik ki, apostrof S-nin düzəlir yalnız. Unutmayaq bunu. Başqa nə vardı? Dedik kökündən dəyişən isimlərin yalçalı. Həmişə cəmdə olan isimlərin yalçalı apostrof S-nin düzəlir. Və yaxud da topluluq bildirən isimlərin yalçalı yenə apostrof S-lə düzəlir. Bunlar hansılardır? Məsələn, birini yazaq. Good, small, əmtəl sözü. Bu arada good sözünü yazmışam, bir şey deyim. Sonu S-lə bitən isimlərdə yalçal apostrof S-lə də işlənsə düzdür. Təhsə apostrofla işlənsə də düz sayılır. Yəni, mən burada... Təhsə apostrof işlətsəm də düz sayılacaq. Çünki sonu S ilə bitir sözünüzü. Bu eyniyyən əmşə cəmdə olan isimlərdə sonu S ilə bitənlər, kissədən ibarət olub cəm isimlər vardır ki, onlara da daxildir. Məsələn, birini yazaq. Taxçı yazırıq cins. Sözün sonu S ilə bitir, düzdür mü? Apostrof da artırsam düzdür. Ya da apostrof S də yazsam düzdür. Hər iki forma düz sayılır. Amma S apostrof, yəni yenidən bir S artırıb, apostrof artırsaq səhv olur. Həmişə cəmdə olan isimlərin yalçalı apostrof S-lə düzəlir. Məsələn, bir dənəsini yazaq, polis sözü həmişə cəmdə olan isimlərdəndir. Yalnız apostrof S-lə düzəlir yalçalı. S apostrof ola bilməz, səhv apostrof yazsaz da səhv olmuş olacaq. Bu da belə. Təki və cəmi eyni olan isimlərin yalçalı apostrof S-lə düzəlir. Bunlar hansılardır desək? Məsələn, yazırıq. Gentry, zadəcanlar sözü, deməli, tək və cəmi eyni olan isimlərdəndir. Yalnız apostrof S-lə düzəlir yalçalı. Bu da belə. Bir də vardı, deməli, soyadların qarşısında. Əgər ki, soyadın qarşısında Mr., Mrs., daha sonra hamısını yazmıram, doktor, president, general tipli, aunt, uncle tipli sözlər vardısa, bu zaman o familiyanın yalçalı, soyadın yalçalı yalnız apostrof S-lə düzəlir. Çünki tək bir insana aid olur. Məsələn, yazıram birini. Mr. Scott. Bir saniyə, gözləyim, böyük hərfinə yazaq. Aha, Mr. Scott. Bunu nə edəcəyik? Böyük hərfinə, deməli, Mr. sözü olduğuna görə apostrof S-lə işlədəcəyik. Mr. Scott, məsələn, wife. Cənab Scott'un yoldaşı. Bu, Mr. sözü olduğuna görə tək bir insana aid olduğunu bilir və apostrof S-lə işlənir. Amma soyadın qarşısında Z artıqlı işlənsə, o bütöv bir ailəyə aid olduğunu bildirir soyad və həmişə S apostrofla işlənir. Məsələn, deyirəm ki, Z, Browns. Brown sözü yenə kiçik ilə yazıldı. Soyadlar unutmayın ki, xüsusi isimlərdəndir, böyük hərflə yazılır. Z Brown. Aha, Brown soyadın qarşısında nə oldu? Z artıqlı işlənib, düzdür mü? Demək, bu bütöv bir ailəni bildirir. Yalçal S apostrofla düzəlir. Bu bütün soyadlara aiddir, unutmayın. Yalnız S apostrofla düzəlir, Z artıqlı oldu o zaman. Daha sonra vardı, deməli, xüsusi isimlərimiz vardı ki, hansı ki onlar... The sun, the moon, deməli, the earth. Bunlar normalda cansız varlıqda axı. Cansız varlıqlarda yalçal apostrof S-lə düzəlir demiş axı. Amma bunlar istisnalardandır ki, yalnız apostrof S-lə düzəlir yalçalı.
Birin yazar. Zesan. Aha. Apostrof sor. Yani burada z sözü, z artıklını görürüm. A demem bu soyadda. Tabii ki san adlı bir soyad olabilmez. Ya da moon, earth tipli soyad olabilmez. Eğer veribsə səhv olacaq. Unutmayın. Apostrof esinə düzəlir. Və bir sıra isimlər də vardır ki, hansı ki onlar zərflik rolunda çıxış eləyir, zaman zərflik rolunda çıxış eləyir, amma yəl çalları düzələ bilir. Bunlar da apostrof esinən olur. Məsələn, yesterday. Yesterday's meeting. Aha. Yesterday sözü normalde dünən deməkdir. Zaman zərfliyi bilir, amma yəl çalı düzələ bilir. Apostrof esnən olur. Yəl çalı. Və yaxud da bunun yerində, yesterday yerində tomorrow da ola bilər, today da ola bilər. Fərqi yoxdur. Yəl çal apostrof esnən düzələ